Salam əziz izləyicilər, alaq otları haqqında kiçik bir məlumatı nəzərinizə çatdırmaq istəyirəm. Bir neçə gün bundan əvvəl bu alağı kəsmişəm, daha doğrusu torpaqdan qoparmışam, amma kök saçağının kiçik bir hissəsi torpaqda qaldığına görə torpaqdan qidanı həmin hissə vasitəsilə mənimsəyib və bitkini yanmağa, qurumağa qoymayıb. Həmçinin bitki yerə düşməsinə baxmayaraq yenə də öz qəddini qaldırmağa çalışıb və aldığı qidanı da bu kiçik bir hissədən aldığı qidanı da köhnə qoca yarpaqlara deyil, bu hissələrdəki cavan yarpaqlara, eləcə də çiçəklərə ötürür və sanki qarşısına məqsəd qoyub ki, toxumları vasitəsilə nəsil artırmanı davam etdirsin. Bəli, burada kökün quruduğunu görürük. Açıq havada, xüsusilə də son 1-2 gündə küləkli havada qalmasına baxmayaraq, buradan yenə qidanı torpaqdan mənimsəyə bilmişdi. Qeyd edim ki, torpaqdan tam qırılan, üzülən bitki bu cür quruyub. Bu alaq otuna el arasında sarı gül deyilir. Xardal bitkisinin bir növüdür. Bəli, bu bitkilərin, alaq otlarının bu cür davamlı olması təsərrüfatçıların bəzən işlərini çətinləşdirir. Çünki alaq otları ilə mübarizə aparmaq əsas işlərdən biridir və kətmən vasitəsilə demək olar hər gün mübarizə aparmalı oluruq. Ona görə də herbisidlərdən istifadə işi asanlaşdırır, amma herbisidlərin də mənfi xüsusiyyətləri vardır. Elə torpaq üçün ən yaxşısı kətməndir. Alaq otları haqqında kanalımızda başqa videolarda olacaq. Abunə olmağı unutmayın. Sağ olun, Allah amanında.